kadar ağırdı. Nece? Ne kadar ağır bir sualdı. Onu ben bilsem çoktan ben infak vurmuştum. Neyini yersin? Kefel yerim. Ona şimdi kefel yerim, ondan sonra ölerim. Allah'ın vericisi de bir gün yaratıpsa bir kefel gün. Yersin. Ha. Allah'ın vericisi de bir gün yaratıpsa bir gün göreceğiz. Bir tane son günü kefel yersiniz yoksa? Yok, fergi yok. Öyle ömürüm aklına şimdi imkansız kefel yerim. Sakit kalardız. Siz de sizi iniyordunuz. Ben mesela çıkıp bir tane sujet çekerdim. Olsa o hakta fikirleşmiyorlar da. İniyersiniz mesela. O an olsa o hakta fikirleşmiyorlar. Şimdi hemen ideye gelmiyor adam beyinde. Tamam, sabah son gündü. Dararay. Son günüm olsa ailemden bir yerde olur. Vallahi ne diyeyim bilmiyorum. Mesaj. Bilmiyorum ne diyeyim. Sabah son günüm. Bir biçim gezerdim ne diyeyim. Anca. Çalışırım Allah'ın boyluğuna yetmemişim. Ben sevdiklerimle getirirdim yani. Ve bütün bu ömür boyu ne yapacaksın? Ömür boyu gezmişim, dolaşmışım. Düz deyə elə fikirləşirik ki, axırda, axırıncı günümü sevdiklərimlə keçirərdim. Amma, nə bilim, axırıncı günüm nətər olacaq? Dünyanın axırı sayılır, ya ölüm sayılır, nəsə? Dünyanın axırına kimi yaşaya bilərsiniz, deyəsiniz. Yo, dünyanın axırı hər an gələ bilərdi. Onu kimsə deyə bilməz ki, dünyanın axırı var. Amma yəni, məsələn, ölürəm, tutaq ki, ağır xəstəyəm, ölürəm, onu da heç nə eləyə bilməyəcəm. Variantım ancaq yaxınlarda keçirmək. Amma dünyanın axırına gələndə onu əvvəlcədən bilsəydik, mən görmədiyim yerlərə gedərdim, eləmədiyim şeylərə. Son gün. Son gün. Ailəmlə keçirərdim. Son gün öldü. Ailəmlə keçirərdim. Evimde olardı. Kadar. Son günüm ben yani namaz kılardım. Son gününe kadar namaz kılardım ölüme kadar. Ömrümün sonu. Valideyn hem önce uşağıdım yine ya. Son gün anca. En akıncı günde. Üçte valideyn hem önce uşağıdım. Ço? Ero? Şimdi ben göstereceğim öyle zaman atıza bir abiliyesi hemen. İşte Allah yalvar abi. Üç gün Allah'ım çeksin. Neyse. Başka da böyle ağlım eşli gelmiyor. Validenlerimle, dostlarımla görüşsem ki sağ ol da gittim de mi? Time to say goodbye. Bir gün kalır ömrüme. Bir dakika. Ne yerdim? Temiz havaya çıkıp ağaçların içinde girip gezerdim. Temiz havanı alıp ölerdim. Temiz hava. Evet. Sağ olun. When I was a little boy at the age of 5 20 ildən sonra necə özümü təsəvvür edirəm demagog deyinən nə bilim yəni indidən o qədər deyinirəm ki hər dəfə evdə mənə at da qoyurlar sifətim Və bütün belə belə ancaq başqa variant yoxdur qazanmayasın mənim kimi adam qozalar Mən orada 20 ildən sonra əsizəm beləyəm. 20 ildən sonra heç özümü təsəvvür eləmək istəmirəm mən 20 ildən sonra. İnanın ki, yaşın, indi o hal-hazırda 31-dir də. Mən heç 10 il bundan qabaq təsəvvür eləyə bilmirdim ki, 31 necə olacaq. İndi 31-də də təsəvvür eləyəmirəm oranı yəni. Biraz demagolluğum çoxalar yəqin, danışmağım çoxalar. Belə də. 20 ildən sonra təsəvvür eləyirsən bu boyda olasın. Sənə cavab vermirlər, mənə verəcəklər. 20 ildən sonra özünüzü təsəvvür edirsiniz. 20 ildən sonra özümü əvvəla birinci yaşayarıq görərik. Sonra da yəni ki, elə indiki kimi gümrah qalaram. Çünki
idmana fikir vermək lazımdır. Necə? Necə olacaq? Belə olacaq. İnşallah ki, yaxşı olur. Mən. Ne necə sevmiyiz məsə? O zaman görsün. Nə səbəb edirsən? Və 10 ildən sonra? Evet. 30 il? O zaman görsün. Yani. 40 il? Bilmiyorum. 50 il? Bilmiyorum. 60? 70? Bilmiyorum valla. 80? O vaxta kimi yaşasa yani. Neçə yaşın olacaq 80 ildən sonra? Neçə yaşınız var? 22. Olacaq 102 yaşı. Allah ömür versin. Elə bugünkü kimi. Bugünkü kimi? Hə. Nə eləmək lazımdır ki, bugünkü kimi olasın? Nə eləmək lazımdır? Yaxşı dincəlmək, heç kimi paxıllığını çəkməmək, kişi kimi yaşamaq. Bir də yaxşı təqavüd almaq. Ay, 20 ildən sonra biraz yaxın denəndə. Özümü 20 ildən sonra. Özümü 20 ildən sonra. Demə necə? Böyük bir film şirkəti. Özümü də onun necə deyirlər, direktoru. Direktor. Film biznesinə məşğul olan bir insan kimi. Belə də verim, qoy, hamı başlasınlar ki, ələ, get. Dərslərini eləmsən? Hamısın, hə? Ruh oğulsan. Dədə, indi yaxşı kino olacaq. Yaxşı. Ay, dur. Gecət. Biraz qırışlarım çoxalar. Biraz da maaşlarım qalxar, hər şey. Əsmə olacaq. Hə? Əsmə olacaq. Əsmə, əlbəttə əsmə olacaq. Əsmə indidən var məndə. Olur, əsəmlə bağlıdır. Bu, məndə bütün gedib, al, bütün gedib. Maqnat. Maqnat. Və fiziki? Fiziki olaraq biraz yaşlaşacağım. Saqqalım ağaracaq. Saqqalım dəyməyəcəm, amma saqqalım ağaracaq. Saçım biraz töküləcək. Bəlkə artıq imicim də keçər. Bir imic yaradaram. Nə bilim? Bir iki bax. Tutanda belə bir şey olacaq 20 ildən sonra. 20 ildən sonra? Yox, olmayacaq. Yox, yox, yox. Olmadı ki. 40 desəydim bəlkə, hə. Mən qocalmışam, 50 yaşım olacaq inşallah.